Hər vaxtınız xeyir, diqqət mərkəzini izləyirsiniz. Studiyada Eldar Rəsulovdur. Noyabrın 18-də Prezident İlham Əliyevin təşəbbüsü ilə irəli sürülmüş COVID-19 peyvəndləri ilə bağlı qətnamə BMT-yə üz dövlətlər tərəfindən qəbul edilib. Qətnamənin məqsədini, məzmunu və vacibliyini millət vəkili Sevil Mikayılov ilə müzakirə edəcək. Sevil xanım, salam. Təşəkkür edirik bizə vaxtınız ayırdığınız üçün. Xoş gördük. Sözü gedən qətnamənin məzmunu nədən ibarətdir? İlk növbədə söyləmək lazımdır ki, Azərbaycan Prezidenti İlham Əliyevin Qoşulmama Hərəkatının sədri kimi təşəbbüskarı olduğu bu sənədin BMT çərçivəsində qəbul olunması çox qürur verici bir haldır. Biz artıq əminliklə söyləyə bilərik ki, Azərbaycan Prezidenti beynəlxalq gündəliyi müəyyən edir. Bugün bütün dünyada COVID-19 pandemiyasının davam etdiyi və biz bunu çox təəssüf hissi ilə söyləyirik ki, 4-cü və təhlükəli bir dalğaya daxil olduğu bir məqamda Azərbaycan Prezidenti koronavirus pandemiyasına qarşı mübarizədə vaksinlərin bölgüsündə ədalətli bir mövqeyinin sərgilənməsi üçün apardığı mübarizə və bunun son nəticəsi məntiqi sonluğu olaraq qətnamənin qəbul olunması. Əlbəttə ki, biz düşünürük ki, Azərbaycan Prezidentinin təşəbbüslərinə verilən çox böyük bir dəyərdir. Söyləmək lazımdır ki, bundan əvvəl Azərbaycan Prezidenti ümumilikdə həm ölkə daxilində, həm də beynəlxalq miqyasda COVID-19 pandemiyasına qarşı mübarizədə çox fəal bir mövqesi ilə seçilibdir. İlk növbədə, yəni biz əgər bu proseslərin xronologiyasına qısaca bir ekskurs etsək, çox asanlıqla görə bilərik ki, ümumilikdə bütün dünyada beynəlxalq təşəbbüsləri ilk əlinə alan məhz Azərbaycan Prezidenti İlham Əliyev olubdur. İlk növbədə o, Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasının, yəni sədr ölkə olaraq yığıncağının keçirilməsinə nail oldu və bu mart ayında baş vermişdi və ondan sonra yenə də Qoşulmama Hərəkatında sədrliyi çərçivəsində Azərbaycan Prezidenti dünyanın 40-dan artıq dövlət rəhbərləri və eyni zamanda qlobal beynəlxalq təsisatların birinci şəxslərinin iştirakı ilə də çox yüksək səviyyəli bir beynəlxalq toplantının keçirilməsinə nail oldu. Və məhz həmin toplantıda Azərbaycan Prezidenti BMT-nin xüsusi sessiyasının çağırılmasını istədi. Bilirsiniz mi, həllərin tapılması özü çox vacib bir məqamdır, hansısa bir qlobal problemin öhdəsindən gəlmək. Amma əməli addımların olması, nümunənin göstərilməsi də mən düşünürəm ki, bu heç də az olmayan və çox vacib bir kampaniyadır. Məhz həmin sessiyalar daxilində, həmin görüşlər daxilində Azərbaycan Prezidenti Ümumdünya Səhiyyə Təşkilatının rəhbərinin də iştirakını istəmişdi və məhz bu görüşdə 5 milyon yəni koronavirus pandemiyası ilə mübarizədə ilkin iyanə və sonra ikinci iyanə 5 milyon doların həyata keçirilməsi və ümumi toplam koronavirusla mübarizəyə 10 milyon Azərbaycan tərəfindən töhfə verildi. Və bundan sonra ümumilikdə Azərbaycan özü tək tərəfli qaydada dünyanın 30-dan artıq ölkəsinə yardımların edilməsini, təcrübə bölüşməsini təmin etdi. Və artıq, yəni biz koronavirus pandemiyası 2020-ci ildə başlamışdı və Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən fevral ayında elan olmuşdu pandemiya və bu dönəmdə kiçik bir dövlət, belə demək mümkünsə, dünyanın siyasi xəritəsində ərazisi elə böyük olmayan və əhalisi elə böyük olmayan dövlət, amma dünyanın ümumi 200-ə yaxın ölkəsi arasında 30-a yaxın ölkə tək tərəfli qaydada öz yardımlarını edir müxtəlif təşkilatlar çərçivəsində. Eyni zamanda Azərbaycan Prezidenti bu yaxınlarda da dünyanın 4 ölkəsinə vaksinlərin təmənnasız töhfə kimi onlara təqdim olunmasını təmin etdi. Bu ümumilikdə Azərbaycan Prezidentinin, mən deyərdim ki, beynəlxalq aləmdə çox ləyaqətli bir mövqədən çıxış etməsini göstərir və bizim irəliyə sürdüyümüz qətnamənin artıq BMT-nin qəbul etməsi və dekabr ayında artıq daha üst səviyyədə qəbul olunacaqdır. Bu, hazırda BMT-nin komitəsi tərəfindən qəbul olunubdur, dünyanın 130-dan artıq ölkəsinin dəstəyi ilə və bizim gözləntimiz dekabrın əvvəlində artıq o böyük bir müzakirəyə çıxarılacaqdır və ümid edirik ki, bütün ölkələrin dəstəyi ilə də bu çox vacib bir sənəd olaraq qəbul ediləcəkdir. Səlih xanım, siz artıq özünüz də qeyd elədiniz ki, bu Prezidentin təşəbbüsü Qoşulmama Hərəkəti üzvləri adından irəli sürülüb. Bu nə dərəcə önəmli bir məqamdır?
İlk növbədə söyləmək lazımdır ki, bugün əgər biz qlobal təsisatların beynəlxalq proseslərə nüfuz etmək dərəcəsinə fikir versək, o zaman görərik ki, yəni məxsusi olaraq koronavirus pandemiyası məsələsində qoşulmama hərəkatı BMT-dən də daha çevik reaksiyalar göstərmişdir. Əlbəttə ki, Azərbaycan Prezidentinin sədirliyi dönəmində. Yəni biz 2020-ci ildə artıq BMT-nin suskun və çaşqın bir vəziyyətdə durduğu zaman və ümumilikdə həl balədə düşünmədiyi bir məqamda elə digər təsisatlarını biz burada adlarını çəkə bilərik ki, burada Avropa Birliyi var idi, ATƏT və yaxud da ki, digərləri hansılar ki, beynəlxalq status daşıyırlar və ümumilikdə vəziyyətləri idarə etmək iddiasındadırlar. Amma bu təsisatlar tərəfindən biz əməli bir addımın atılmasını görmədik. Amma həmin bir dönəmdə adını çəkdiyimiz Türk Dilli Ölkələrin Əməkdaşlıq Təşkilatı, amma eyni zamanda dünyanın 120-dən artıq ölkəsini özündə birləşdirən qoşulmama hərəkatının nə qədər çevik bir reaksiya verdiyini gördük. Biz ümumilikdə bir haşiyə çıxıb onu da söyləmək istəyirəm ki, Azərbaycan Prezidentinin məhz aktiv fəaliyyətidir ki, Azərbaycan artıq 2023-cü ilə qədər, yəni 2022-ci ildə artıq Azərbaycanın sədirliyi bitməli idi. Amma buna baxmayaraq, bu təşkilat daxilində çox effektiv bir fəaliyyət ortaya qoyduğu üçün Azərbaycan lideri 2023-cü ilə qədər Azərbaycan bu böyük təsisata rəhbərlik edəcəkdir. Qoşulmama hərəkatı adi sıradan olan bir təşkilat deyildir və biz əgər onun tarixinə baxsaq, o ötən əsrin ortalarında yaranmışdı və bu müddətdə onun sıraları daim möhkəmlənirdi, çoxalırdı. Ümumilikdə 10 müddə üzərində öz belə deyə ideyalarını birləşdirən təsisat ümumilikdə dünyada bərabərliyi və birliyi tərənnüm edir. Amma Azərbaycan prezidentinin sədirliyi dönəmində bu ideyalar artıq daha qabarıq şəkildə özünü göstərməyə başladı. Qoşulmama hərəkatı daxilində onun üzvləri bir-biri ilə həmrəyləşmək, yardımlaşmaq kimi, yəni bu dönəmdə çox aktiv bir fəaliyyət ortaya qoya bildilər. Və əgər biz baxsaq ki, bu ölkələrin çoxları, yəni dünyanın müxtəlif materiklərindən olan ölkələrdir. Onları yalnız bir amal birləşdirir, bərabərlik və ümumilikdə suveren hüquqlara hörmətin nümayiş olunması. Və baxın, Azərbaycan Prezidentinin BMT-yə təqdim etdiyi qətnamədə də təşkilat adından eyni prinsiplər bu sənəd də, yəni baxmayaraq ki, proses başqa bir prosesdir, amma yanaşma prinsipləri elə eynidir. Azərbaycan Prezidenti koronavirus pandemiyasına qarşı mübarizədə vaksinasiya prosesinin sürətləndirilməsini istəyir və bu yolda əngəl olan bütün faktorların, maneələrin aradan qaldırılmasını istəyir. Və burada ilk növbədə çox təəssüf ki, rastlaşdığımız ən böyük maniyə vaksinlərin bölüşdürülməsində çox ədalətsiz bir mövqeyinin olmasıdır. Mən icazənizlə ümumilikdə qlobal aləmdə bugün vəziyyətin vaksinləşmə prosesində olan vəziyyətin hansı formada olmasını diqqətinizə çatdırmaq istəyərdim. Əgər biz bugün ölkələrin vaksinlərə çıxışına baxsaq, o zaman yəni Ümumdünya Səhiyyə Təşkilatı hal-hazırda yaşı 18-dən yuxarı olan insanlar arasında vaksinləşməni tövsiyə edibdir. Və əgər biz bu insanların yerləşmə nöqtələrinə baxsaq və dünyada ümumilikdə iqtisadi səviyyəsinə görə inkişaf etmiş ölkələr mövcuddur, bunlar varlı ölkələrdir və artıq daha az gəlirli ölkələr, bunların özündə klassifikasiyası, yəni orta gəlirli ölkələr, yüksək gəlirli ölkələr və kasıb ölkələr, az gəlirli ölkələr olaraq bölünür. Və biz vaksinlərin əlçatanlığı məsələsində baxanda gəlin burada artıq ədalətin nə qədər pozulduğuna diqqət yetirək. Ümumilikdə vaksinlərin 54%-i, alınma faizi məhz varlı ölkələrin payına düşür. Bu o halda baş verir ki, bu 54%-i almış, ona yiyələnən bu varlı ölkələr yaşı 18-dən olan yer kürəsində yaşayan əhalinin cəmi 19%-ni təşkil edir. Və 5-də 1-i belə demək mümkünsə. Amma faiz etibarilə yarıdan çoxdur. Yerdə qalan faiz, yəni 46% artıq adını çəkdiyimiz ikinci təsnifat az gəlirli ölkələr və onların daxilində daha az gəlirli, orta gəlirli və yüksək orta gəlirli ölkələr arasında bölünür. Və bu biz o təsnifatda da baxsaq, o zaman 33%-in, yəni yerdə qalan o 46%-dən 33%-inin məhz orta gəlirli və yüksək gəlirli ölkələr arasında bölündüyünü görürük. Amma daha kasıb ölkələrin isə çıxışı çox zəifdir və bu cəmi 7%-i təşkil edir. Bundan əlbəttə öncə bəs Peyvət bölgüsündə bərabərsizliyə qarşı Azərbaycanın hansı addımları olub?
Əlbəttə ki, siyasi çağırışların olmasını biz burada xüsusilə qeyd etməliyik. Eyni zamanda adını çəkdiyim bu yaxınlarda Azərbaycan dövlətinin 4 ölkəyə təktərəfli qaydada etdiyi yardımları biz qeyd etməliyik. Yəni biz təkcə çağırışlarla kifayətlənməmişik. Biz eyni zamanda maddi yardımların olunması və əlbəttə ki, bu ölkələrə iki tərəfli qaydada təcrübə bölgüsünü də təmin etmişik. Yəni çıxışın təmin olunması çox vacibdir və Azərbaycan prezidentinin məxsusi olaraq qətnamədə də yer almış bir ideyasının təklifini qeyd etmək istəyirəm ki, onların istehsalına da bərabər çıxışın olmasını istəyir. Bu çox vacib bir məsələdir. Çünki hal-hazırda sanki bir monopoliya vəziyyəti yaranıbdır və dövlətlər arasında kim daha çox dominant mövqe tutacaq vaksinlərin istehsalı ilə bağlı, bu istiqamətdə sanki bir rəqabət mühiti formalaşdırılmaqdadır. Amma biz söyləməliyik ki, vaksinlərin əldə olunmasında istehlak eyni zamanda onun istehsalında da bir bərabər bölgünün olması vacibdir. Az əvvəl xatirinizdədirsə, Rusiya Azərbaycanda vaksin istehsalının aparılması ilə bağlı təklif irəli sürmüşdü və biz bu təklifi dəstəkləmişdik. Və düşünürük ki, bütün ölkələr də məhz yəni, vaksin istehsalı üçün lisenziya almış ölkələr də bu lisenziyaları ilə digər ölkələrdə bölüşməlidirlər, istehsal sahələrinin yaranmasına şərait yaratmalıdırlar. Yalnız bundan sonra biz artıq bərabərlikdən danışa bilərik. Sizcə elə bu qətnamə də o tövsiyə xarakterini daşıyır digər ölkələrə? Əlbəttə ki, burada sözsüz ki, ilk növbədə humanist bir mövqe sərgilənir. Yəni, bərabərlik dedikdə biz sadəcə olaraq tövbə yardımı nəzərdə tutmuruq. Biz ümumilikdə yanaşma prinsiplərində bərabərliyin olmasını istəyirik. Yəni, bizim niyyətimiz, yəni Azərbaycan dövlətinin niyyəti ümumilikdə COVID-19 pandemiyasına qarşı mübarizənin sürətləndirilməsidir. Bu isə vaksinasiyadan keçir. Yəni, bunu bütün dövlətlər çox gözəl anlayırlar. Amma vaksinasiyanın sürətləndirilməsi üçün dediyimiz kimi bəzi ölkələrdə artıq 3-cü fazaya daxil, 3-cü belə deyək mərhələdə vaksinasiya aparılır, amma dünyanın elə ölkələri var, məsələn Kenya kimi ölkələrdə, Burkina Faso kimi ölkələrdə, Afrikanın bəzi dövlətlərində orada isə hələ əhalinin cəmi 3-4% vaksinasiyadan keçibdir. Yəni bəzi ölkələrdə biz 82%-dən danışırıq, amma belə ölkələrdə isə faiz nisbətində biz aşağı faiz dərəcələrindən danışırıq. Təbii ki, bilirsiniz ki, az təminatlı ölkələr var, onların gəlirləri çox aşağıdır və ümumilikdə onların əlçatanlığı məsələsində də problem var. Çünki bu ölkələrin hətta yəni müəyyən maliyyə yardımları etmək olar. Yəni biz bunu Ümumiyyə Səhiyyə Təşkilatı tərəfindən, BMT tərəfindən və yaxud digər dövlətlər tərəfindən onlara maliyyə yardımları oluna bilər. Amma iş burasındadır ki, vaksinlərin özünü almaq üçün yəni vaksin çatışmamazlığı var. Və eyni zamanda biz COVAX daxilində də yəni bu proseslərin sürətləndirilməsini istəyirik. Təbii ki, 13% cəmi vaksinlərə sahib olan COVAX bütün bu dünyada gedən proseslərə nəzarət etmək iqtidarında deyil. Yəni, bu da bir obyektiv faktordur. Belə olan təqdirdə yəni, biz artıq həll yollarını dəyişməliyik və Azərbaycan prezidentinin istəyi də əslində bundan ibarətdir. Yəni, əslində, əgər biz daha dərindən mətninə baxsaq, qətnamənin burada çox dərin bir praqmatik yanaşmanın da olmasını görməliyik. Çox tərəflilikdən söhbət gedir, ölkələrin həmrəyindən söhbət. Bilirsiniz, bütün dünyada bugün bir problem də artıq özünü göstərir və bu multilateral, yəni çoxtərəfli yanaşmaların, millətçi yanaşmaların altında qalması məsələsidir. Ümumiyyətlə, bütün qlobal problemlərə həll məsələsində biz düşünürük ki, bir vahid bir yanaşmanın olması bu düzgün deyildir. Burada çoxtərəfliliyin olması və bərabər şəraitin yaradılması çox vacibdir. Yalnız bu şəraitdə biz artıq ədalətdən danışa bilərik. Amma çox təəssüf hiss ilə qeyd etməliyik ki, bəzi ölkələrin bir eqoizm nümayiş etdirməsi və millətçilik niyyətini daha üst səviyyədə saxlaması bir sıra məsələlərdə ədalətli mövqenin formalaşmasına çox ciddi əngəl törədir. Eyni zamanda mən cənab prezidentin öz qətnaməsində qeyd etdiyi deməli
iqtisadi inkişaf məsələsinə diqqəti cəlb etmək istəyirəm ki, dayanıqlı inkişaf məqsədləri proqramının həyata keçirməsi, hansı ki, BMT bunu çox belə deyək, uzun illərdir ki, dəstəkləyir və bu yöndə millətlərə, xalqlara öz köməyini əsirgəmir. Amma ümumilikdə bugün biz COVID-19 pandemiyasının fəsadlarını görməkdəyik. Yəni, bu iqtisadiyyatların çökməsi, düzdür 2022-ci ildə biz artıq iqtisadi artımdan ümumilikdə dünyada yəni bunun əldə olunmasını görəcəyik. Amma bilirsiniz mi, 2022-ci ilə biz iqtisadi artıma gedə biləcəyik, yəni dünya olaraq ya yox, yəni bərabər inkişafın olması, iqtisadiyyatın da bərabər inkişafını təbii ki, təmin edir. Amma bəzi ölkələrdə iqtisadi inkişafın aşağı olması bu cür, yəni bərabər və söylədiyimiz o məqsədlərə çatmaq məsələsində də mani olur. Yəni BMT məhz bu çərçivədən də yanaşaraq mən düşünürəm ki, Azərbaycan Prezidentinin irəliyə sürdüyü qoşulma məhərəkatı adından bu qətnaməyə çox böyük dəyər verib və böyük bir səs çoxluğu ilə onu qəbul edibdir. Sevri xanım, dövlətlərin COVID-19-la mübarizəsini bir kənara qoyaq. Bəs özəl sektorun bu müstəvidə rolu nədir? Ümumilikdə COVID-19 pandemiyası ilə münasibətdə özəl sektorunu yarada biləcəyi ilk növbədə milli iqtisadiyyatlar üçün əlavə dəyərin təmin olunmasıdır. Yəni, bu özü də iqtisadi inkişafdan keçir. Bildiyiniz kimi, bizneslər bu müddətdə bəziləri hətta çox böhranlı bir stadiyaya daxil oldular. Bağlanmaq təhlükəsi qarşında, yəni bu artıq, belə demək mümkünsə, obyektiv faktorlar nəticəsində baş verir də. Amma bugün artıq özəl sektorun da bir aktiv fazaya daxil olması çox vacibdir. Yəni, o da öz qarşında duran əngəlləri aradan qaldırmalıdır. 2021-ci ildə ümumilikdə ilin sonuna qədər 4%-dən çox iqtisadi artım gözlənir. 4,6%, yəni bu Dünya Bankının göstərdiyi proqnoz göstəricilərdir. Amma 2022-ci ildə ümumilikdə bu sahədə, yəni biz 5,2% hətta iqtisadi artımdan danışa bilərik. Təbii ki, biz bu iqtisadi artıma ən çox özəl sektorun bu qatqısı ilə, yəni onun tövbəsi ilə nail olacaq bütün dünyada. Amma vaksinlərin istehsalı məsələsində, vaksinlərin bölüşdürülməsi məsələsində, məhz kvotaların gözlənməsində mən düşünürəm ki, özəl sektorda təşəbbüslərlə çıxış edib həmin məsələnin bütün dünyada belə deyə, bərabər şəkildə həllinə nail ola bilər. Müzakirə etdiyimiz qətnamənin yaxın zamanlarda bir müsbət nəticə verəcəyini gözləmək olarmı və bu müsbət nəticəni nə ilə ölçə bilərik? İlk növbədə bu dövlətlərin yanaşmasından asılı olacaqdır. Bəli, qətnamə yaxşıdır. Yəni, buna qədər BMT onlarla, yüzlərlə qətnamələr qəbul edibdir. Amma onların real həyatda həyata keçirilməsinə, belə demək mümkünsə, BMT real mexanizmlər təqdim etməyibdir. Biz bunu yaxından müşahidə etmişik. Bəli, biz yəni öz təcrübəmizdə başqa bir ssenaridə onu yaxından müşahidə etdik və ona görə də bizdə biraz şübhələr yaranır. Amma düşünürəm ki, bu məsələdə əgər yenə də BMT multilateral bir mövqe sərgiləsə və ümumilikdə yəni tək təşkilat yanaşması yox, çox təşkilatlar, yəni biz burada multilateral dedikdə artıq dövlətlər yox, təşkilatların bu məsələdə çox aktiv bir münasibət sərgiləməsinin təmin edilməsini əgər BMT tərəfindən görsək, əlbəttə ki, bu ideyaların özü özündə çox müsbət olduğunu və dəstəkləndiyini ən əsası və dövlətlərin buna hazır olduğunu bu mövqedən məhz çıxış edərək qətnamənin ümumilikdə COVID-19 pandemiyasına qarşı mübarizədə çox etibarlı bir sənəd olmasını söyləyə bilərik. Yəni, bilirsiniz mi, prinsiplər düzgündür, yanaşmalar düzgündür və biz düşünürük ki, ümumilikdə bəşərin sağlamlığına yönəlik olan bu addımlar və çağırışlar cəmiyyət tərəfindən də, cəmiyyətlər tərəfindən də eyni şəkildə qarşılanacaqdır. Sadəcə olaraq həllərin tapılmasında BMT özünün mərkəzçi rolunu göstərməlidir və ətrafında müxtəlif qitələrdə mövcud olan və müxtəlif qitələrə sirayət edən və orada müəyyən qərarların qəbul olmasına nüfuz edə biləcək təşkilatları da öz ətrafında toplayaraq öz mövqeyini sərgiləməlidir. Məsələn, qoşulmama hərəkatı adını çəkdiyimiz 120 ölkəni özündə birləşdirir. Amma qoşulmama hərəkatına üzv olmayan ölkələr var ki, onlar digər təşkilatlar ətrafında birləşiblər. Bəs bu təşkilatlar ətrafında da mənə elə gəlir ki, aktiv bir belə deyə, onların bu məsələyə iştirakının təmin olunması əlbəttə ki, BMT-nin gələcək uğurunu bu məsələdə təmin edəcəkdir. Təhlilləriniz və proqnozlarınız maraqlıdır. Dünyada və ölkədə koronavirusla bağlı situasiyanı necə qiymətləndirirsiniz? Nə gözləyir bizi?
bilirsiniz, təəssüf hissedin söylemeliyik ki, yəni artıq 2020-ci ildən davam edən koronavirus pandemiyasına apardığımız təhlillər göstərir ki, o proqnozlaşdırılmayan bir xəstəlikdir. Və ümumilikdə biz, yəni xatirinizdədirsə, ötən ilin yayında artıq məsələni həll etdiyimiz və koronavirusun geridə qaldığını zənn edirdik. Çünki yoluxma sayıları aşağı düşmüşdü, ümumilikdə dünyada bir dirçəliş biz sezirdik. Amma çox təəssüf ki, çox az bir müddətdən sonra çox şiddətli ikinci bir dalğanın başlanmasının şahidi olduq və ümumilikdə onun yayılma tempi və yeni ştamlarının yaranması imkan vermədi ki, biz bu pozitiv proqnozlarımızı irəliyə aparaq. Amma bir məsələni qeyd etmək istəyirəm ki, bugün vaksinləşmənin çoxalması, yəni onun sürətinin artması bütün dünyada bizə onu deməyə imkan yaradır ki, artıq koronavirus, yəni yaxın dönəmlərdə adi bir xəstəlik formasına keçə bilər. Əlbəttə ki, bu bir ehtimaldır. Amma xəstəliyin öyrənilməsi, bu xəstəliyə qarşı dərman preparatlarının hazırlanması, yəni bugün ümumilikdə biz əgər fikir versək, həm Ümumdünya Səhiyyə Təşkilatının tədqiqat mərkəzlərində də eyni zamanda ayrı-ayrı ölkələrdə artıq bu dərman preparatlarının hazırlanması ilə bağlı çox ciddi və sürətli işlər gedir. Və biz düşünürük ki, əgər yəni biz pandemiyaya təkcə vaksin vasitəsi yox, eyni zamanda preparatların hazırlanması və daha geniş şəkildə istehsalına da nail olsaq, onda koronavirusu qalib gəlmək üçün yəni şanslarımız da artacaqdır. Ümumilikdə dünyada gedən proseslərə baxsaq və proqnozlara fikir versək, yəni burada da biz böyük bir pozitivlik görmürük. Hətta 2023-cü ildə bəzilərinin əlbəttə ki, söylədikləri proqnoza görə 2023-cü ildə də pandemiyanın yəni hələ davam edəcəyi ilə bağlı fikirlər səsləndirilir. Amma yəni biz artıq həyatımızı buna uyğun qurmuşuq. Ümumdünya Səhiyyə Təşkilatının ilk əvvəl preventiv tədbirlər kimi irəliyə sürdüyü, tövsiyə etdiyi məsələlərdə insanların da bir səbatlı mövqeyi artıq formalaşıbdır. Yəni həkimə daha tez müraciət etmək, ümumilikdə vaksinasiya prosesində daha ciddi davranmaq və ümumilikdə, əgər biz fikir versək, xəstəliyin özünü aparma, yəni miqyasına və xarakteristikasına, yəni burada da artıq bir müəyyənlik var. Əgər ilk anlarda biz buna qeyri-müəyyən bir xəstəlik kimi baxırdıqsa, indi artıq əhali arasında da məlumatlılıq var. Onlar tez seçirlər, yəni pandemiyaya yoluxmanı digər xəstəliklərdən və daha tez həkimlərə müraciət edirlər. Eyni zamanda bütün dünyada yaşanan xəstəxana problemləri burada artıq pasientlərin tibbi xidmətlərə əl çatanlığının yüksəlməsi məsələsi. Yəni, əgər ilk əvvəllərdə xəstələr dəhlizlərdə, hətta ən inkişaf etmiş ölkələrdə, İtaliya kimi ölkələrdə, dəhlizlərdə müalicə alırdılarsa, artıq biz digər ölkələrdə də mobil xəstəxanaların, ya modul tipli xəstəxanaların yaradılması və xəstəxana yerlərinin çoxaldılmasını görürük. Biz düşünürük ki, tibb elmi, yəni inkişaf etmək üçün hələ onun belə deyə plankası yüksəkdir və ümumilikdə bu proseslərin yəni getdiyi bir dönəmdə tibb elminin də pandemiya ilə mübarizədə yeni alətləri meydana çıxacaqdır. Amma əsas ondan ibarətdir. Əsas məsələ ondan ibarətdir ki, bəli, sayı artımı var. Biz artıq bugün, məsələn, Avstriyada lockdown elan olunubdur. Ona görə ki, yoluxma sayı həddindən artıq çoxdur son illərdə. Yəni, son aylarda artıq Rusiyada da 40%-a yaxın. Yəni, bilirsiniz, müsbət və mənfi xəbərlər və informasiyalar bir-birini əvəzləyir. Amma gələcəyə optimist baxmaq lazımdır. Əsas məsələ odur ki, qlobal mühitdə həll yollarının aptarılması üçün istək var. Sevil xanım, təşəkkür edirəm ətraflı cavablarınız üçün. Çox sağ olun, bizə vaxt ayırdınız. Çox sağ olun, dəvətə görə. Xatırladım ki, studiyamızın qonağı millət vəkili Sevil Mikayılova ilə Prezident İlham Əliyevin təşəbbüsü ilə irəli sürülmüş COVID-19 peyvəndləri ilə bağlı qətnamənin BMT üz dövlətlər tərəfindən qəbul edilməsini müzakirə etdi. Hələlik bu qədər, sağ olun, salamat qalın.